Neftçala rayon, Samet İmanov adına. Bir sayı tam orta məktəbinin 8A sinif şagirdi Hüseyni Nəzri. Bu il Cənab-ı İlham Əliyevin sərəncamını əsasən Azərbaycan dahi şairi və mütəfəkkiri Nizami Gəncəvinin 880-ci illik qeyd edilir. Nizami Gəncəvi 1741-ci ildə Gəncədə anadan olmuşdur. Onun yaradıcılığında əsasən qəhrəmanlıq və romantik üslub yer almaqdadır. Bir çox ölkələrinin mədəniyyətin formalaşmasında Nizami Gəncəvinin rolu böyük olmuşdur. Nizami Gəncəvinin dünyada məşhur bir xamsəsi var. Xamsə Bəxtli deməkdir. Xamsə Bəxt poema aiddir. Sırlar Xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, Yeddi Gözəl və İskəndərnamə. İskəndərnamə kissədən ibarətdir. İqbalnamə və Şərəfnamə. Mənim bugün çəkəcəyim rəsim isə Nizami Gəncəvinin portreti olacaq.